Antalya'nın Manavqat bölgəsində baş verən meşə yanğını küləyin təsiri ilə yaşayış məntəqələrinə doğru irəliləyərək təhlükəni daha da artırıb. Manavqat bələdiyyə başçısı Şükrü Sözən CNN Türkiyə yanğınla bağlı açıqlama verib. İnanılmaz və pis bir mənzərədir. Sözün əsl mənasında nə baş verdiyini anlamadıq deyə bələdiyyə başçısı bildirib. Yanğınlara hazırda bir təyyarə və 19 helikopter cəlb edilib. Dur, Nick. Dur, Nick, gel. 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 Gel